Azərbaycan-Türkiyə birgə taktiki təlimi keçirilir. Xarici İşlər Nazirləri Tehranda toplanır. İsrail son 24 saat ərzində yüzlərlə hədəfə raket zərbələri indirdi. Bugündən şagirdlərin elektron yer dəyişməsinə start verilir. Birləşmiş Krallıqda güclü qasırğa, həyatını itirənlər var. Salam, xoş gördük əziz tamaşaçılar. Azərbaycan-Türkiyə birgə taktiki təlimi keçirilir. Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştirakı ilə Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimi başlayıb. Təlimlər Bakı, Naxçıvan və azad olunmuş ərazilərdə daxil olmaqla ölkəmizin müxtəlif istiqamətlərində keçirilir. Birgə taktiki təlimi hər iki ölkənin müxtəlif qoşun növündən ümumilikdə 3000 ədək şəxsi heyət, 130 ədəd zirehli texnika, 100 ədək artilleriya vasitəsi, 20-dən artıq aviasiya və uçuş vasitələri cəlb olunub. Təlimdə artilleriya, aviasiya və digər qoşun növlərinin hərbi əməliyyatlarda tətbiqi, çaylar üzərindən keçid açmaq məqsədi ilə panton körpülərin salınması və şərti düşmənin dərinliyinə desant edilməsi üzrə müxtəlif tapşırıqlar icra edilir. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti 44 günlük vətən müharibəsində iştirak etmiş daha 8 veteranı həqiqi hərbi xidmətə qəbul edib. Bilik və fiziki hazırlıq səviyyələri yoxlandıqdan sonra xidmətə qəbul edilən 8 nəfərdən 4-ünə leytenant rütbəsi verilib. Xidmətə qəbul olunan mülki şəxslərdən 4-ünə isə leytenant ilk hərbi rütbəsi verilib. Bugün İranın paytaxtı Tehranda Xarici İşlər Nazirlərinin regional formatda görüşü keçiriləcək, amma nəzərdə tutulduğu kimi 3+3 formatında yox. Gürcüstan tərəfinin iştirak etməməsi səbəbindən görüş 3+2 formatında baş tutacaq. Azərbaycan, Türkiyə, İran, Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin qatılacağı görüşdə siyasi, iqtisadi, nəqliyyat, enerji, təhlükəsizlik sahələrində regional əməkdaşlıq məsələləri müzakirə olunacaq. Xatırladaq ki, görüşlər ilk olaraq 3+3 formatında nəzərdə tutulurdu. Bu regional əməkdaşlıq formatı 44 günlük vətən müharibəsindən sonra təklif edilib. Formatın ilk görüşü Gürcüstanın iştirakı olmadan Moskvada baş tutub. Davam edirik. Qubada ağır yol nəqliyyat hadisəsi baş verib. İki avtomobilin toqquşması nəticəsində biri sürücü olmaqla 3 nəfər aldıqları bədən xəsarətindən hadisə yerində ölüblər. Avtomobildə olan digər 2 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Quba rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Bakının mərkəzi yollarından biri olan Ziya Bünyadov prospektində bir gecədə 2 qəza olub, hər 2 qəzada xəsarət alanlar var. Ziya Bünyadov prospektinin köməkçi yolu ilə hərəkətdə olan minik avtomobilinin sürücüsü baş yolu gözləmədən Azadlıq prospekti ilə yoluna davam etmək istəyir. Bu zaman qəza qaçılmaz olub. İki avtomobilin toqquşması ilə nəticələnən qəzada bir nəfər yüngül xəsarət alıb.
Hadisə yerinə Binəqədi rayon polis idarəsinin əməkdaşları zərbə olunub. Avtomobillər yoldan götürülüb. Növbəti qəza isə ara məsafəsinin düzgün saxlanılmaması səbəbindən baş verib. Ziyabinyado prospekti ilə üzü 20 yanvar dairəsi istiqamətində hərəkətdə olan minik avtomobilinin sürücüsü ara məsafəsini düzgün saxlamayıb. Öndə gedən minik avtomobilinin sürücüsünün qəfildən əyləcdən istifadə etməsi nəticəsində qəza baş verib. Bir nəfər xəsarət alıb. Avtomobillərə ciddi ziyan dəyib. Hadisə yerinə cavab olunan polis əməkdaşları qəzanın səbəblərini araşdırır. Pərviz Məsməliyev, Fərman Salahov, İTV Xəbər. Paytaxtın Heydər Əliyev prospekti istiqamətində orta və köməkçi yollarda təmir işləri davam etdirilir. Dövlət yol polisi həmin istiqamətdə hərəkətdə olan sürücülərə bunu nəzərə alaraq diqqətli olmağı tövsiyə edir. Daha ətraflı hazırda ərazidə olan əməkdaşımız Səbinə Şükürova məlumat verəcək. Salam Səbinə, buyurun, sizə eşidirik. Hər vaxtınız xeyir olsun. Hazırda Heydər Əliyev prospektindəyik. Gördüyünüz kimi burada təmir işləri aparılır. Bu təmir işləri artıq bir neçə gündür ki başlayıb və biz aldığımız məlumata görə bir neçə gündə hələ davam edəcək. Ümumiyyətlə necə baş verdi, necə oldu ki belə bir hadisə baş verib, bu haqda məlumat vermək istəyirəm. Bir neçə gün bundan əvvəl məhz bu küçədən, Ələsgər Qayıbov küçəsindən bir dənə yük avtomobili keçərkən və Heydər Əliyev prospektinə daxil olarkən idarə etməni naməlum səbəb idarə etməni itirib və nəticədə məhz bu ara kəsməyə çırpılıb və aşıb. Düzdür, avtomobili götürdülər, yük avtomobilini aradan götürdülər, amma fəsadı gördüyünüz kimi göz qabağındadır. Hətta fəsad o dərəcədə böyükdür ki, yola baxsaq ciddi bir sıxlığı müşahidə edirik. Avtomobillər gördüyünüz kimi sonu görünmür, heç hardan başlayır, harda bitir. Bu yolu keçdikdən sonra isə artıq yol nisbətən açılır. Bir neçə gün belə vəziyyət davam edəcək və belə olması gözlənilir. Ümumiyyətlə, Avtomobil Yolları Dövlət Agentliyi sürücülərə səslənərək xahiş etdi ki, müvəqqəti qoyulan yol nişanlarına və müvəqqəti qoyulan qaydalara ümumiyyətlə hamısına riayət etsinlər və bir neçə gündən sonra artıq yol tamamilə sürücülərin ixtiyarına veriləcək. Bizdən hələlik çatdıracağımız bu qədərdir. Təşəkkür edirik. Buyurun, söz sizdədir. Biz də təşəkkür edirik Səbinə ətraflı məlumat üçün. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin adayı mobil tətbiqi istifadəyə verilib, yeni mobil əlavə sərnişinlərə səfərlərini daha rahat təşkil etməyə imkan yaradacaq. Mobil tətbiq istifadəçilərə adayı kartının balansını onlayn olaraq bank kartı vasitəsilə təhlükəsiz və rahat şəkildə artırmağa imkan verir. Mobil tətbiq vasitəsilə balansı plastik kart istifadə etmədən artırdıqdan sonra barkodu oxudaraq turniketdən keçmək mümkündür. Adaya mobildə təqdim olunmuş barkod offline rejimdə də çalışacaq. Bugündən 2-11-ci sinif şagirdlərinin elektron yer dəyişməsi prosesinə start verilir. Proses müvafiq elektron portal vasitəsilə həyata keçiriləcək. Elm və Təhsil Nazirliyindən verilən məlumata görə eyni zamanda müxtəlif səbəblərdən 10-cu siniflərə qeydiyyat üçün gecikən şagirdlər də oktyabrın 23-31 tarixlərində ümum təhsil müəssisələrinə qəbul olmaq üçün müraciət edə bilərlər. Qeyd edək ki, 10-cu siniflərə şagirdlərin qəbulu da şagird yer dəyişməsi elektron sistemi vasitəsilə aparılır. İsrail ordusu Qəzzada yerüstü hərbi əməliyyatlara hazırlaşır. Təkcə bir gün ərzində İsrail tərəfi Qəzza zolağında 300-dən çox hərbi hədəfi vurub. İsrail ordusu ötən gecədən Qəzza zolağına hava hücumlarını intensivləşdirib. Son 24 saatda İsrail hərbiçiləri Həmasa məxsus 320 hərbi hədəfi vurub. Qeyd olunur ki, Qəzzada yerüstü hərbi əməliyyatlara hazırlıq çərçivəsində regionda potensial təhlükə yarada biləcək obyektlər məhv edilir. İsrailin müdafiə naziri Yoav Qalant bildirib ki, Həmasa qarşı hərbi əməliyyat 3 aya qədər davam edə bilər və bu müddət silahlı qruplaşmanın tamamilə məhv edilməsi ilə başa çata bilər. Əməliyyatlar 1, 2, 3 ay çəkə bilər. Ancaq bunun sonunda Həmas olmayacaq. Terrorçular bizim tank və piyadalarımızla toqquşmadan əvvəl aviasanın mərmilərindən xəbər tutacaqlar. Verəcək.
Fələstin kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə Qəzza zolağında bir neçə xəstəxananın yaxınlığında partlayışlar baş verib. İtkilərin olub-olmaması barədə məlumat verilmir. Digər məlumatlara əsasən Qəzza zolağında qaçqınlar düşərgəsinin atəşə tutulması nəticəsində 13 nəfər həlak olub. İsrail-Livan sərhəddində də vəziyyət gərgin olaraq qalır. İsrail hərbiçiləri ötən gecə Livanda silahlı qruplaşmanın mövqeyinə zərbələr indirib. Nəticədə Hizbullah təşkilatının iki terror yuvası zərərsizləşdirilib. Regiondakı vəziyyət Birləşmiş Krallıq, Almanya, İtaliya, Fransa və Amerika Birləşmiş Ştatları liderləri arasında aparılan telefon danışığı zamanı müzakirə olunub. Tərəflər İsrailin terrorizmə qarşı özünü müdafiə hüququnu dəstəklədiklərini, lakin Qəzzanın mülki əhalisinin təhlükəsizliyindən narahat olduqlarını bildiriblər. Sağçı mühafizəkar İsveçrə Xalq Partiyası ötən gün İsveçrədə keçirilən parlament seçkilərində qalib gələrək ölkənin ən böyük siyasi gücü statusunu möhkəmləndirib. Bu partiya mühacirətin məhdudlaşdırılması, neytrallığa ciddi riayət olunması, ölkənin Avropa İttifaqı və NATO-da iştirak etməməsi və Ukraynada daxil olmaqla münaqişə zonalarına silahların təkrar ixracına qadağaların saxlanmasının tərəfdarıdır. Xatırladaq ki, İsveçrə Xalq Partiyası Milli Şurada 62 yer qazanıb, onu 41 mandatla Sosial Demokrat Partiyası izləyir. Kanada diplomatları Hindistanın daxili işlərinə qarışır. Bunu ölkənin xarici işlər naziri Subramaniam Jayshankar bildirib. Onun sözlərinə görə bu səbəbdən Hindistan Kanada diplomatik missiyasının işçilərinin sayını azaltmağa məcbur olub. Nazir izah edib ki, Hindistan tərəfi Viyana konvensiyasını pozmayıb, Hindistan-Kanada münasibətlərinin hazırda çətin mərhələdən keçdiyi də vurğulanıb. Almaniyaya qeyri-qanuni miqrasiya rekordları qırır. Məlumata görə təkcə sentyabrda ölkə sərhədlərini 21 mindən çox qeyri-qanuni miqrant keçib. Bu, son 7 ildə qeydə alınan ən yüksək göstəricidir. Hüquq mühafizə orqanlarının hesabatlarına görə ilin əvvəlindən ölkəyə 92 mindən çox insan qanunsuz daxil olub. Almaniya kansleri Olaf Scholz bildirib ki, ölkədə qeyri-qanuni miqrantların kütləvi şəkildə deportasiyası həyata keçirilməlidir. Bununla belə onun fikrincə, tək deportasiya ilə problem həll olunmayacaq. Həm Almaniyanın, həm də Avropa İttifaqının xarici sərhədlərində nəzarətin gücləndirilməsi daxil olmaqla kompleksli tədbirlərə ehtiyac var. Birləşmiş Krallıqda baş verən Babet qasırğası nəticəsində 7 nəfər həyatını itirib. Sinoptiklərin məlumatına görə fırtınanın ən güclü mərhələsi artıq geridə qalıb. Bununla belə ölkənin bəzi ərazilərində suyun səviyyəsi həddindən artıq yüksək olaraq qalır. İspaniyada köçəri heyvandarlığa dəstək məqsədi ilə ənənəvi festival keçirilib. Madriddə ölkənin müxtəlif regionlarını təmsil edən milli geyimli folklor kolleksivləri və fermerlərin iştirakı ilə yürüyüş təşkil edilib. Bu ilki bayram nümayişində də minlərlə qoyun paytaxtın mərkəzi küçələrindən keçib. Çatdıracaqlarımız bu qədər əziz tamaşaçılar. Efirimiz idman xəbərləri ilə davam edir. Salam Fəridə, buyurun, söz sizdədir. Hə vaxtınız xeyir olsun, Leyla.
Belə Leyla, İTV İdmanı həlli bu qədər. Təşəkkür edirik Fəridə. Saatın əsas xəbərlərini izlədiniz əziz tamaşaçılar. Növbəti buraxılışlarımızı da diqqətdən qaçırmayın. Görüşmək ümidi ilə. Hələlik.